Rəqsanənin qızı, Rəqsanə İsmailovanın qızı Aysunun bir fikri məni çox kövrətdi. Çox. Deyir ki, uşaqlar atadan yetim qalmır, anadan yetim qalır. Elə biz balaca olanda da bunu eşitmişdik ki, uşaqlar heç vaxt atadan yetim qalmır, həmişə anadan qalır. O deyib ki, artıq mən yetiməm. Deyib, atam onsuz da illər öncə atam olmayıb, atadan gör nə vaxtdandır yetim qalmışam. Amma anam deyir, o atam, həm atamı əvəz edib, həm anamı, mən o yoxluğu hiss etməmişəm. Amma bugün hiss etdim ki, mən tam yetiməm. Həm atam yoxdur, həm anam yoxdur. Allah ananın qapısını açıq etsin. Təbii ki, hər birimiz artıq yetimik. İnsana hər yaşda ana da lazımdır, ata da lazımdır. Aysun, möhkəm ol. Möhkəm ol. Fərqi yoxdur. Neçə yaşında oluruq olsuq, bizim elə anaya daha çox ehtiyacımız var. Amma düşünürəm ki, elə ataya da ehtiyacımız var. Amma sən bunları hiss etməmişsən. Çünki sənə o atalığı, atana olan o, sənin atana olan sevgini, atanın sənə olan sevgini, istəyi, digər o nələr var da, atanın edə biləcəkləri övladına, onu ana Rəqsanə edib. Ona görə də sən o boşluğu hiss etməmişsən. Yenə də deyirəm, hər yaşda adama doğrudan da ana lazımdır. Möhkəm ol Aysun, möhkəm ol.